Salam əziz izləyicilər, bu günləri sizlərə Mərdəkan qəsəbəsində 6 sot torpağın içində 4 otaqlı bağ evini təqdim edirəm. Bura evin həyətidir, bura evin manqalxanasıdır. Manqalxana ilə besedka bir yerdədir. Evin həyətində basen yasıdır. Evin yaşayış sahəsi 160 kvadratdır. Həyətində dekorativ ağaclar mövcuddur. Həyətini bu başdan da göstərim sizə. Bura evin koridorudur. Yer hamısı istip oldu. Bura evin mətbəxidir. Bura evin zalıdır. Bura evin birinci yataq otağısıdır. Bura evin ikinci yataq otağısıdır. Evin hamam tuvaletidir. Bütün aksesuarlar qoyulub. Bu evin üçüncü yataq otağısıdır. Yataq otağının içində də hamam tuvalet mövcuddur.
Ev haqqında bir də məlumat verim. Ev Mərdəkan qəsəbəsindədir. 6 sot torpağın içində tikilib. Yaşayış sahəsi 160 kvadratdır. Sənədi kupçadır. Suyu, qazı, işığı daimidir. Qiyməti də 290 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.